Dövlət Sosial Müdafiə Fondunun sədri Elman Mehdiyev Ağcabədidə məcburi dövlət sosial sığorta ödəyiciləri və pensiyacılarla görüşüb. Ağcabədi, Beyləqan, Bərdə, Zərdab, Laçın rayon sakinlərinin təklif və şikayətləri dinlənilib. Fondun məsul əməkdaşlarının o cümlədən Ağcabədi, Beyləqan, Bərdə, Zərdab və Laçın rayonlarının şöbə müdirlərinin iştirakçılığı ilə keçirilən görüş zamanı ümumilikdə 30 ədək vətəndaşın müraciətinə baxılıb. Açıq qapı şəraitində davam etdirilən görüşdə fondun sədri Elman Mehdiyev hər bir vətəndaşın müraciətini diqqətlə dinləyib, onların problemlərinin həlli ilə bağlı müvafiq tədbirlərin görülməsi üçün konkret tapşırıqlar verib. Fondun səlahiyyətlərinə aid olmayan məsələlərə dair vətəndaşlarla lazımi izahat işi aparılmaqla aidiyyatı orqanlara müraciət edilməsi qərar alınıb.